kucağında yatmadım. Uzaq oldum, harayına çatmadım. Bir ox kimi mən düşmənə batmadım. Bağışla Kəlbəcər, Laçın, Ağdərə, bağışla zəhmətin gedib hədərə. Qoynumda ana yurdum virandı. Qarabağın torpaqları talandı. Sinəm üstə od alovlar qalandı. Bağışla Xocalı, Əsgəran, Ağdam, bağışla ala bilmədim qadam. Dərd çəkməkdən qara gəldi gözümə. Bu dərdini dərd eylərəm özümə. Günahkarıq, necə baxaq üzünə? Bağışla, Cəbrayıl, Qubadlı, Şuşan, bağışla, ölmədim ürək daşım. Bu dərdi talih mi bizə göndərib? Biz doğma torpaqda olmuşuq qərib. Dərd də qanadını üstümə sərib. Bağışla, Füzuli, Zəngilan, anam. Bağışla, vətəndə ölmədim qalan. Bağışla, vətəndə ölmədim qalan. Belə, əziz tamaşaçılar, şeirdən çox duyğulandıq, çox gözəl şeirdir Almaz xanım, çox təşəkkür edirik qəlbinizə, ruhunuza sağlıq. Biz hər birimiz vətən qarşısında günahkarıq, borcluyuq. Allah o gün nəsib eləsin bizə ki, işğalda olan yağı tatdağı altının torpaqlarımız tez bir zamanda bizə qayıtsın və artıq biz niskilli şeirlər deyil, sevgi dolu, qələbə dolu şeirlər dinləyək inşallah. Almaz xanım, istəyirəm söhbətimizə qaldığımız yerdən davam edək. Mən az öncə verdiyim sualın cavabını almadım. Sizə iş təklifləri olub məndə olan məlumata görə. O hansı iş təklifləridir? Almaz xanım qəbul edəcəkmi? Bununla bağlı geniş şəkildə məlumat verin, rəhmət olmasa. Düzdür. Məlumatı hardan əldə eləmişsiniz bilmirəm. Düzdür, iş təklifləri almışam. Qüvvədə qalanı da var. Etiraz etdiklərim də var. Qalacam ya gedəcəm məsələsinə qaldıqda, yəni hələ tam qərar verməmişəm. Yəni getmək ehtimalı da ola bilər, olmaya da bilər. Bu bundan sonra atacağım addımlardan irəli gələcək, yəni işlərimlə bağlı. Həm də oğlum əskərdir. Oğlumun da gəlişini gözləyək. Sağ olun. İnşallah ondan sonra qərarımı verəcəm. Mən onu həmişə oğlum olmasına baxmayaraq, bir kişi kimi onun fikirləri mənim üçün önəmlidir. Ondan sonra qəti qərarımı verəcəm. Harada olmağımla nasılı olmayaraq, istəyirsən qardaş Türkiyədə də olsam, mən hər zaman yenə də öz xidmətlərimlə vətənim üçün, dövlətim üçün, xalqım üçün, millətim üçün çalışan birisiyəm. Çünki bir qəlbdə vətən işqi varsa, harada yaşamağın önəmi yoxdur. Yəni, xidmət, yəni xidmət olaraq qalacaq. O ki, qaldı iş təkliflərinin harada nə olmasını açıqlamaq istəmirəm. O da bir sürpriz olaraq qalsın. Əsas onun deyim, qəbul olunacaq mı? Olunma ehtimalı da var. Almaz xanım, siz neyinirsiniz? Çünki... Bəs Azərbaycanda sizə ehtiyacı olanlar? Yox, mən iş təklifi almış olsam da belə, yəqin mən bu qarşıma qoyduğum məqsədləri orada həyata keçirdəcəm və harada olmağımla nasıl olmayaraq bu işlərin üzərində çalışacaq. Bu, yəni, bu qəti bir fikrimdir. O ki, qaldı... Dəqiq tam şəkildə gedib getməyəcəyimi, yəni hələ qərarım verməmişəm, yəni vurğulayıram, oğlumun gəlişini gözləyirəm, inşallah sağ-salamat. Bütün i̇nşallah. Əskərlərimiz amin. Evlərinə, amin. Analarının, ailələrinin yanına dönsün, mənim övladım da eyni ilə. Amma müəyyən işlərə addım attım, yəni media sahəsində müəyyən işlərə addım attım. Çünki ilk öncə onu da vurğulamaq istəyirəm ki, bu şəhid ailələri ilə bağlı başladığım layihənin yəni mediada da bunu təsdiqini
tapmaq üçün addımlar attım və gözlənilməz bir təklif aldım. Yəni siz bilirsiniz ki, Türkiyədə böyük xəbər siteləri var, bir neçə dənə xəbər sitesi var və onların birinin də fəaliyyəti başlayıb. Artıq bütün xarici dövlətlərdə, hətta bütün böyük bir səpkidə çalışan bir media qurumundan təklif aldım və mən bu gün həmin Türkiyə Yerel Qəzetçilər Dərnəyinin başkanı tərəfindən, Kənan bəy tərəfindən təklif aldım və Azərbaycanın təmsilçisi oldum və artıq mənim bu gün rəhbərlik etdiyim Dünya Jurnalistlər Birliyi Xəbərlər və İnformasiya Portalı Türkiyənin artıq xəbərləri ilə çalışır və istənilən xəbəri biz Türkiyəyə çatdıra bilirik çox rahat şəkildə və Türkiyənin xəbərləri bizdə, bizim xəbərlərimiz Türkiyədə işıqlanır. Mənim ilk onların təklifini qəbul etməzdən öncə bir şərtim oldu. Yəni, bu gəlir gətirməyən bir işdir. Həmişə olduğu kimi, yəni mediada siz bilirsiniz ki, durğunluq var, çox çətinliklərlə qarşılaşır, maddi durumlarımız o dərəcədə də yaxşı deyil. Yəni, bizim saytımızda heç dövlət tərəfindən də maliyyələşmir, heç bir sponsor, heç bir reklam tərəfindən də maliyyələşmədiyi üçün biz böyük çətinliklərlə qarşılaşırıq. Amma buna baxmayaraq aldığımız təklifdə də bizim heç bir maddi köməyimiz, dəstəyimiz olmayacaq. Amma yenə də biz bu təklifi qəbul etdik. Nəyə görə? Mən maliyyə durumu ilə bağlı sual verdikdə ki, yəni biz maliyyələşəcək, maliyyələşməyəcək. Mənə Kənan bəy dedi ki, yox, ola bilsin ki, Azərbaycanda hansısa iş quran Türk insanları Azərbaycanda reklamlarını istəyərlərsə, yalnız onda siz maliyyələşəcəksiniz. O reklamdan gələn gəlirə. O da nə zaman olacaq, olmayacaq? Bu da bir sual altında olan bir işdir. Yəni, hələ olacaq ya olmayacaq, bəli. Amma belə də bir şey, sizin bizdən istəyiniz nə olacaq sualını mənə verdikdə mən çox sevindim. Dedim, mən heç bir reklamın Türkiyədə getməsi üçün çalışmayacağım. Heç bir show əhlini də orada reklam etmək fikrində deyiləm. Bəs sizin istəyiniz nədir deyəndə dedim, mən yalnız və yalnız istənilən, yəni sayı olmadan, ola bilsin gün ərzində 10, ola bilsin 5, ola bilsin və lap belə nə qədər istəyirəmsə, yalnız və yalnız mənim qəhrəmanlarımla bağlı olan yazıların mütəmadi Türkiyə mediasında işıqlanmasını istəyirəm. Müxtəlif dərgilərdə, yəni jurnallarda, qəzetlərdə və eyni zamanda xəbər sitelərində. Və Kənan bəy də bunu çox gözəl qarşıladı, hətta sevindi. Bu bizim boynumuzun borcudur, dedi şəhidlərimizin önündə. Və mən də, məsəl üçün, onlar tərəfdən eyni zamanda belə yazıları istədim. Yəni, o Türk şəhidlərinin də Azərbaycanda tanınması və Azərbaycan şəhidlərinin Türkiyədə tanınmasını istədim. Mənim məqsədim bu olduğunu və onlara yalnız və yalnız bu şərti tələb etdim. Və çox da gözəl qarşıladılar. Artıq o işə də mən başlamışam. Demək olar ki, mən hətta Türkiyədə olduğum sürəcə də artıq Azərbaycanın bir çox şəhidlərinin haqqında müxtəlif dərgilərdə, jurnallarda, qəzetlərdə və xəbərlər portallarında artıq yazılar dərc olunub və davamda edir. Yəni, bu işi artıq mən həyata keçirdirəm. Bir də İç Anadolu bir birliyi var. Onların Azərbaycan üzrə təmsilçisi seçildim. Düzdür, çox Azərbaycan üzrə çox dərnəklər mənə təklif etdilər ki, yəni o təklifləri də mən Ankara Sanat Festivalında aldım. Çünki bütün başqanlar orada iştirak edirdi. Və mənim odlu, alovlu vətən pərvər çıxışlarım çox insanlar. Çünki mən orada bir Türkiyə-Azərbaycan şeirimi söylədim. İnşallah onda bir gələn verilişlərinizin birində səsləndirərəm. Və o şeirdən sonra həqiqətən çox təkliflər aldım. Amma qəbul etməzdən öncə bu Ankara Sanat Festivalında keçirilən bu tədbirin başkanı olaraq Sultan Özatəşə müraciət etdim. Çünki mən Ankara'da aldığım təkliflər, yəni bu başqanlar ola bilər hansısa qurumlardır, hansı partiyalara xidmət edirlər, mən bu insanları tanımaya bilərəm.
dövlət tərəfindən yəni öz təsdiqini tapmış bir platformanın 66 mindən çox üyesi olan bir platformanın rəhbəri olan Sultan xanımdan xahiş etdim ki, mənə bu qədər yəni dayanmadan iş təklifləri gəlir və mən demək olar ki, özümü itirmişəm ki, mənə cavab verəcəyimi bilmirəm. Və düzdür, o insanların hər birinə dedim ki, mən bugün burada şəhid analarının səsi olaraq Azərbaycan mediasında təmsil edirəm. Amma bu işlərin hər birinin məsuliyyətini Sultan xanımın üzərinə qoyuram. Çünki mən sizlərin heç birini tanımıram. Baxmayaraq ki, biz bir iki dövlətin bir milləti olaraq qardaşıq. Amma bu iş birliklərinin heç birini hələ ki təkliflərinizi qəbul etmirəm. Bu iki təklifi nədən qəbul etdiyimi də açıqlayım. Çünki biz bilirik ki, bugün istənilən sahədə, istənilən insanlar, tanınmış şəxsiyyətlər olsun, tanınmamış simaları belə tanıdan mediada, düzdürmü? Və bugün biz media, bugün olsun sosial şəbəkədə, olsun dövlətlər arası mediadan gəlin biz yaxşı istiqamətə istifadə edək. Və bugünləri Azərbaycanın şəhidlərinin tanınması, bugün zaten şou əhli televiziya efirlərini istənilən efir məkanını, pullarını ödəyərək efir məkanını, saatını ala bilirlər. Amma biz şəhidlərimizin tanınması üçün hansı addımları atırıq və yaxud nə edirik? Bax, bu səpkidə bu mənim yaralı yerim olduğu üçün, çünki bizim efir məkanlarımızı yəni zaten almaq problem deyil pulu olanlar üçün. İstənilən reklamların yerləşdirilməsidir, istənilən müğənnilərin çıxışıdır. Hətta jurnalistikadan anlayışı olmayanlar bu günləri verilişlər açırlar və veriliş aparıcısı olurlar. Məhz bunun üçün mən o təklifi qəbul etməliydim. Yəni, mən Türkiyənin səsi olaraq Azərbaycanda onları təmsil edirəm və həmin o İç Anadolu Birliyinin başqanından da təklifi qəbul etməyimin səbəbi də həmin insanın Dünya Jurnalistlər Birliyinin Türkiyədə təmsilçisi oldu. O başqandan da bunu tələb etdim və çox sağ olsun köşə yazılarını yazan çox dəyərli bir bizim həmkarlarımızdan biridir və o da Azərbaycanı, yəni Türkiyədə Dünya Jurnalistlər Birliyi xəbərlərinin təmsilçisini qəbul etdi. Ona görə bu iki iş birliyinin qəbul etdim. Yalnız və yalnız o da hər biri mənim saytımın orada təmsilçisi olaraq bizi təmsil edəcək. Biz Azərbaycanda olmağımıza baxmayaraq, Türkiyədə lazım olan Türkiyənin bir çox şəhərlərində artıq bizim belə deyək, Dünya Jurnalistlər Birliyinin fəaliyyəti başlayacaq və Türkiyəni də Azərbaycandan təmsil edəcəm. Bu qədər. O işlər geridə saxlanılır. İnşallah, xeyirli nədirsə olsun olmaz xan. Ancaq heç də yəni kiçik bir işlər görməmişsiniz, heç də kiçik addımlar deyil bu. Efir vaxtımız nə qədərdir var hələ vaxtımıza, yoxsa çox təəssüflər olsun ki, efir vaxtı müddətindən biz artıq verilişi ikimlaşdırırıq, ancaq sizinlə söhbət heç bitməsini istəmirik, arzulanırıq bitməsini. Son olaraq ürəyinizdə qalan hansı fikirləriniz, hansı sözləriniz varsa qısa olaraq buyura bilərsiniz. Bilirsiniz, insan yaşadığı sürəcə də arzular bitmir. Arzular bitmir və arzularım çoxdur. Əlbəttə, Allahın izni olarsa, həyata keçirilməsində nail olacaq. Hər şey Allahın əlindədir. O ki, qaldı, yəni, bugün media sahəsində artıq mən yetərincə istədiyimə nail oldum. Bugün mən Türkiyəni təmsil edə bilirəm Azərbaycanda. Artıq mən addımlar atmalıyam, eyni zamanda onu da deməliyəm ki, artıq həmin dərnəyin Azərbaycandan bütün bölgələrindən müxbirləri seçilməlidir. Rəhbərlik mənim üzərimə düşür. Ondan sonra, əgər Dünya Jurnalistlər Birliyinin səsi artıq Türkiyədədirsə və Türkiyədə məni təmsil edən artıq şəhərlərdə bu işlər başlanılıbsa, demək olar ki, kiçik də olsa, mən onu özüm üçün böyük bilirəm. Çünki mən bunların tək edərək, tək başına, tək bir insan olaraq bu yola çıxdım. Heç kəsin yardımı
yardım etmədən bu addımları attım. Eğer bunlara nail oldumsa, yenə də və yenə də mən devletimə və xalqıma xidmət etmək üçün bu addımları atmışam. Çünki Azərbaycanın səsi Türkiyədə olmaq böyük bir məsuliyyətdir. İnanıram ki, və mediadan da bunu izləsəniz, görərsiniz ki, mən fəxrlə deyə bilərəm ki, biz Azərbaycanı həmin platformada 7 nəfərdən ibarət olan şairlər var idi, 7 nəfər idi həmin insanlar. Onların biri də mənim, o mən olmaqla, düzdür, mən medianı da təmsil etdim, şəhidləri də, o xanımlar yalnız şairlərimiz idi, yazarlarımız idi. Mən fəxr edirəm ki, bu işləri bacardım. Nə dərəcə bacardığımı qoy xalqım, millətim, dövlətim qərarım versin. Bütün böyük uğurlar Almaz xanım kiçik addımlardan başlayır və biz sizə uğurlar arzu edirik və biz bütün uğurlarınızı ilk olaraq elə Ümid televiziyasında Azərbaycanı və Azərbaycan xalqını sevənlərə çatdıracağıq. Çünki siz nə edirsinizsə Azərbaycan üçün, xalqımız üçün edirsiniz. Belə, əziz tamaşaçılar, əsərli söhbət verilişində mən Fəridə Nizami qızının təqdimatında vətəninə və xalqına xidmət edən və aslan ərkəyi dişisi olmaz deyərək rahat şəkildə misal çəkə biləcəyimiz Almaz xanımı gördüyü işlərlə tanış oldunuz. Bizi izləməyi unutmayın. Nə dərəcədə sizə xidmət edə bilirik bilmirik, ancaq borcumuz xalqımıza xidmətdir.